Salamlar. Bu videoda mən B2B üzrə əməkdaşlığımıza başladığımız şirkətlərlə necə işlədiyimizi və həmin şirkətlərin öz əməkdaşlarının video kurslar üzrə performanslarını necə təqib edəcəklərini göstərəcəm. İlk öncə, məsələn, siz deyək ki, maliyyə departamentindən əgər əməkdaşlıq eləmək istəyirsinizsə, onu bizə bildirəcəksiniz və yaxud da ki, kadrlar şöbəsindəsə, hansı şöbədirsə, onun hesabını yaradırıq. Məsələn, burada deyirik ki, BBB MMC yazırıq və ondan sonra sizin yaratdığınız hesabı onun sahibi hesabı olaraq, owner olaraq ya hesablayırıq, yazırıq və həmin hesab üzərindən artıq bütün şirkət əməkdaşlarını ya da ki, bu BBB MMC, məsələn, Finance Department olaraq yazıram, Department, Finance Department'a link olunmuş əməkdaşların artıq performanslarını kipayi hesabatlar üzərindən təqib edə biləcəksiniz. Sizin də departamentin adı və oradakı əməkdaşların adları belə təqdim olunacaq. İndi isə sizə həmin o əməkdaşların hesabatlarını necə görsəndiyini göstərmək istəyirəm. Məsələn, siz tapoeren.com-a daxil olursunuz. Mənim əvvəlcədən nümunə olaraq yaratdığım bir şirkət hesabına daxil olacaq. Daxil oluruq hesaba. Və burada gördüyünüz kimi şirkət hesabatı var. Yəni, profilin üzərindən. Bu da ayrıca bir paneldir. Sırf şirkət hesabları üçün yaradılmışdır. Sizin işçilərinizin oraya girişi olmur. Sadəcə və sadəcə şirkət hesabatı kime aiddirsə və həmin o hesaba kim ownership edirsə, o baxa bilir. Məsələn, dediyim kimi, həmin BBB MMC Finance Department-də baş mühasib əgər ownership edirsə, onun hesabı üzərindən baxmaq olur. Və hər bir şəxsin də öz hesabatı olur. Hər bir şəxsin özünə aid, özünün performansını təqdim edə biləcəyi hesabatlar olur. Şirkət hesabatına daxil olduğunuzda, əməkdaşlarınızın hansı kursa daxil olduğunu və qeydiyyatdan keçdiyini burada görə bilirsiniz. Məsələn, Portfolio Management-də 3 şirkət hesabından daxil olunub, Ethics Professional-da 2 employee daxil olub və s. Və ondan sonra deyək ki, mən öz əməkdaşımın, hansısa əməkdaşımın hesabatlarını daxil olmaq istəyirəm. Burada nümunə kimi göstərmişik. Məsələn, Cəmal Alışovun hesabatına daxil olmaq istəyirəm və F3-də mənim əməkdaşım necə bir performans göstərib? Nümunə olaraq da yenə də deyirəm. Burada məsələn, girdiyi imtahanlardan neçə faiz toplayıb, neçə düz, neçə səhv eləyib və ümumi şəkildə kursu neçə faiz bitirib, onları görə bilirsiniz. Burada mövzular üzrə faiz dərəcəsində hansı mövzudan yaxşıdır, hansı mövzulardan zəifliklər var görə bilərsiniz. Burada da neçə imtahana girib, həmin o kursların daxilində neçə dənə quiz varsa, onlara girib, onları görmək mümkündür. Və passed, failed nə vaxt olub, onları da görməyiniz mümkündür. Filan tarixdə girib, filan saatda girib, ümumilikdə 16 skor toplayıb, minimum skor isə 10'dur. Və ümumilikdə hansı dərsləri complete edib və hansı dərslər qalıb, burada görməyiniz mümkündür. Bununla da artıq əməkdaşınızın performansını kipay hesabatlar üzərindən təqib eləyə bilərsiniz. Tapoeren.com ilə şirkət əməkdaşları rahatlıqla 7/24 xidmət alacaqlar və istədikləri vaxt limit olmadan, məkan limiti və vaxt limiti olmadan kurslardan istifadə eləyə biləcəklər və hazırlaşa biləcəklər. Görüşənədək, hələlik.